Mehman Hüseynov müvəqqəti olaraq azadlığa buraxılıb və anasının yas mərasimində çıxış edib. Bununla yanaşı, mərasimdə partiya sədrləri, tanınmış şəxslər, o cümlədən jurnalistlər də iştirak ediblər. Haqsızlıq ediblər, yəni əslində qisasını çıxırdılar. Ümumiyyətlə, onun əbsi özü qisasdır. Və ona görə ona qarşı olan hərəkətlər, ona qarşı bax bu konkret bu işlə bağlı, yəni anasının xəstəliyi və sonra vəfat olması. Yəni bu aramızda əlbəttə ki qisasdır. Və hakimiyyət bundan elə bir ki sanki özünü təsdiq eləmək istəyir, göstərmək istəyir ki o güclüdür, o geriyə çəkilən deyil. Yəni hamı ilə bu cür rəftar eləyə bilər. Yəni müəyyən bir hof, qayda qorxu yaratmaqdır. Yəni burada başqa bir şey yoxdur. Ona görə də əlbəttə ki, belə siyasəti pisləmək vacibdir və nəslində xeyri də yoxdur və Mehman da qəbir üstə öz demək var ki, sözünü dedi və dedi ki, bundan sonra daha da çox mübarizə aparacaq, hiqqat mübarizə. Və əslində ölkədə vəziyyət də durum da bu belədir yəni. Mesaj verirlər ki, Mehman kimi milləti düşünən övladlarını təş qoymayacaqlar və Mehmanın anası elə millətin anasıdır, hər kəs görürsünüz və imkan vermədilər ki, Mehmanın anasının cənazəsi yalnızlığa qalsın. Böyük ölçüklərmişlə bu günləri dəfn edilir və bu Azərbaycan xalqının hökumətə mesajıdır. Çox sağ olun. Dəyərli jurnalistidir. Yəni bir cür ona qarşı edilən bu cür haqsızlıqlar, necə deyirlər, belə humanizmdən uzaq hərəkətlər sözə qarşı edilmiş, söz azadlığına qarşı edilmiş bir haqsızlıqdır. Bütün bunlara baxmayaraq Mehmanın biz mən burada görürəm elə yəni qırılmayıb, əzilməyib, heç o necə deyirlər, bu haqsızlıqlardan heç bir təsir, yəni təsirlənməyib. Amma bu dövlətin də gərək, bu hökumətin də gərək bu cür insanlara qayğısı, diqqəti, necə deyirlər, o insani hərəkətləri yerində ola. Bu haqsızlıqdır. Birincisi şərəfsizlikdir. Bunun başqa adı yoxdur. İnsanı buraxmaq lazım idi anası sağ olanda konkret olaraq. Bu gözdən pərdə asmaqdan bir şeydir. Bunun bumerangı çox qısa olacaqdı. Bunu eləyənlər mütləq şəkildə fikirləşməlidirlər ki, nə vaxtsa, o da uzaqda deyil, yaxın zamanlardadır. Nə vaxtsa onların da evladları eyni aqibəti yaşayacaqlar. Bunun bumerang effekti çox pis olacaqdı.